Müğənni Zamiq Hüseynov evindən paylaşım edib ki, sahilin məlumatına görə ifaçı videoda formada qalmaq sirrini də izləyiciləri ilə bölüşüb. O, 10 ildir səhər idman etdiyini vurğulayıb. Həyat tərzimə çevrilən məqam səhərlər su içib saat yarım durmadan gəzmək və asla qaçmaqdır. Artıq bu illərdir belədir. Sonra isə səhər yeməyi yemək. 10 ildir ki, belə qidalanıram. Hər gün idmanla məşğul oluram. Dünyada ən çox sevdiyim şey səhər yeməyidir. Çörəyim 10 ildir ki, sıxaridir. Qənd və şəkər tozu istifadə etmirəm. Ancaq bal, sağlam olun, təmiz qidalanın və mütləq idmanla məşğul olun. Hə dostlar, gördüğünüz kimi artıq 10 illərdir ki, bax mən belə qidalanıram, hər gün idmanla məşğul oluram. Demək olar ki, həyatımda ən sevdiyim məqamlardan biridir. Hansı ki, yuxudan oyanarkən həmən idman etməyi və ondan sonra gördüyünüz bu səhər yeməyi üçün ürəyim gedir. Dünyada ən çox sevdiyim bax bu səhər yeməyidir. Hər gün bunu sevə-sevə edib yeyirəm. Sağlam qida demək olar ki, bax 10 illərdir ki, mənim çörəyim budur. Gördüyünüz bu suxariklər, bu bal 10 illərdir ki, mən nə qənd, nə peşox yeyirəm. Bax belə, siz də az yeyin, sağlam olun, təmiz qidalanın, mütləq idmanla məşğul olun.